Son zamanlar verdiyim məlumat materiallarla ölkə gündəmi sözün əsl mənasında alt üst olubdur. Ona görə də heç də zamanı uzatmadan, heç də vaxtınızı çoxalmadan direkt mövzuya keçmək istəyirəm. Amma öncəliklə demək istəyirəm ki, əgər ki bu tipli videoların daha çox izlənməsini istəyirsinizsə təbii ki, kanala abunə ola bilərsiniz. Bəyənin yaxud dislike edin. Hər bir şey sizin öz əlinizdədir. Yox, əgər izləmək istəmirsinizsə, hava xoş, dəyərli vətənlər, dəyərli azərbaycanlılar. İndi isə Azərbaycanda yenə də prezident ailəsi və ona yaxın olan bəzi manızçıqazların müəyyən ifşasına davam edirəm. Beləliklə, yaxın oturun, PAS TV-də mən Süleyman Süleymanlı, müstəqil jurnalist və siyasi bloger. Başladıq. Yaxın əyləşin. Deməli belə, Ədalət Əliyev ilə aşıq Namiq Fərhadoğlunun arasındakı səmimiyyətin və mehribanlığın səbəbi nədir? Əlavə olaraq qeyd eləmək istəyirəm ki, İlham Əliyevin əmisinin nəvəsi olan Ədalət Əliyev bir zamanlar Lider televiziyasının rəhbəri idi. Ədalət Əliyev ilə aşıq Namiq Fərhadoğlunun arasındakı səmimiyyətin və mehribanlığın səbəbi nədir? Lider TV-də uzun müddət Aşıq Namiqin Xoş Ovqat adlı verilişi yayımlanıb. Mətbuatda ictimailəşən səsli və görüntülü faktlar əsasında Aşıq Namiqin dələduz əməlləri, verilişində gedən SMS-lərdən oğurlandığı pullar, keçirdiyi yarışmada rüşvət alması, qadınlara və gənc qızlara təcavüd etməsi kimi bir çox çirkin və cinayət tərkibli hərəkətləri ilə bir hər dəfə üzə çıxsa da, amma onun barəsində bugünə qədər cinayət işi açılmamışdır. Sizcə niyə? Azərbaycan polisi ara baxır, kasıb küsubun haqq səsi çıxanda polis dərhal onun cibindən qumbara, evindən isə tank çıxardır. Ancaq Aşıq Namiq kimi Manız gədə güdələrinin öz başınalıqlarına niyə Azərbaycan polisi göz yumur? Aşıq Namiqin Daxili İşlər Nazirliyin işçilərinin toy, nişan məclislərində saz çaldığına görəmi? Yoxsa arxasında dayandığı prezidentin qohumu Lider TV-nin rəhbəri Ədalət Əliyevə görəmi? Səbəbini indi özünüz təxmin edəcəksiniz. Ümumiyyətlə, normal bir televiziya kanal direktoru Aşıq Namiqin anormal silsilə cinayət xarakterli əməllərinə rəğmən onu kanalda niyə saxlasın? Ha? Təbii ki, bunun da səbəbi var. Həyatda heç nə səbəbsiz deyil, dəyərli azərbaycanlılar. Ədalət Əliyev Aşıq Namiqi uzun müddət Lider TV-də saxlamasını və onun hər cür şərait yaratmasını ixtiyar verməsinin başlıca səbəblərindən biri də məhz kanalın keçmiş prodüseri Sənan Sərdaroğlunun sözlərinə görə televiziyada çalışmaq istəyən gözəl gənc qızları Aşıq Namiqin axtarıb tapmaq paparozalıq potensialı olduğu üçün qızları birbaşa Ədalət Əliyevin kabinetinə kastingdən keçirdirdi. Qızlar maksimum 2-3 ay işlədikdən sonra ixtisara düşürdülər. Yəni, sakraşenya bəhanəsi ilə işdən azad olunurdular. Və bir mənalı şəkildə unutmayın, əgər ki bir məmura ona yalaxalıq eləyən, ona papa qərənfillik eləyən, onu nə bilim rüşvətinin, nə bilim nəyinin, elədiyi bütün cinayətlərin şəriki olan onu qədər məsuliyyət daşıyır. Hətta görüb susan belə onu qədər məsuliyyət daşıyır. Və bütün bunların cavabı bir gün Azərbaycanda, demokratik Azərbaycanda verəcəksiniz bunlara cavab. Bəyənin, paylaşın. Növbəti videolarsa dayanmadan gəlirlər.